Alovlu nitqləri ilə tarixdə qalan Azərbaycanın qurucularından Azərbaycanın şəhid olmuş ilk başnaziri Fətəlixan Xoyski. 1875-ci ilin dekabrın 7-sində Nuxada, indiki Şəkidə anadan olub. Atası İskəndər xan Xoyski, anası Şərəban xanımdır. Əsli Xoy şəhərindən, Xoy xanı Cəfərqulu xanın nəslindəndir. 1803-1806-cı illərdə Azərbaycanı işğal edən Rus ordusunun komandanı General Sisyanov Peterburqa göndərdiyi raportda Fətəli xanın ulu babası Xoy xanı olan Cəfərqulu xanı xan Xoyski kimi təqdim etmiş, elə həmin dövrdən də bu nəsil Rusiyanın müstəmləkəsi olan Azərbaycanda Xoyski soyadı ilə məşhurlaşmışdı. Fətəli xanın ölümü Bundan sonra Xoyski soyadı kölgədə qalmış, əksər Xoyskilər bu soyaddan imtina etmişdilər. Fətəlixan Xoyski təhsilini Gəncə gimnaziyasında başa çatdırandan sonra Moskva Dövlət Universitetinin hüquq fakültəsini bitirmiş, İslamı qəbul edən Ceyran xanım adını almış, Yevgeniya Vasilyevna ilə evlənmişdi. Siyasi fəaliyyətinə isə 1907-ci ildə başlayır. Gəncə quberniyasında 2-ci Dövlət Dumasına deputat seçilir. Duma buraxılandan sonra Gəncə, sonra isə Bakı Dairə Məhkəməsində andlı müvəkkil və hüquq məsləhətçisi kimi çalışır. Çar Rusiyasının tamamilə süqutu uğramasından sonra Zaqafqaziya Seymi yaradılır. Həmin Seymin tərkibinə seçilən 44 müsəlman Türk fraksiyasının üzvlərindən biri də Fətəli xan olur. Seym Zaqafqaziyanın müstəqilliyini elan edəndən sonra onun ədliyyə naziri olan Xoyski daim Qafqaz Birliyinin tərəfdarı olub. 1918-ci il mayın 27-sində müsəlman Türk fraksiyası Tiflisdə bir araya gələrək Azərbaycan Milli Şurasını yaradır. Şura üzvləri arasında Fətəli xan Xoyski də vardı. Həmin iclasda Məmməd Əmin Rəsulzadə Milli Şuranın sədri, Xoyski isə icraiyyə komitəsinin rəhbəri seçilir. Mayın 28-də Milli Şuranın ilk iclasında Azərbaycan Cumhuriyyətinin müstəqilliyi bəyan olur və müstəqil dövlətin ilk baş naziri vəzifəsinə bütün şura üzvlərinin yekdil səsi ilə Fətəli xan seçilir. Ona Azərbaycan Xalq Cumhuriyyətinin ilk hökumət kabinetini formalaşdırmaq tapşırılır. Fətəli xan Xoyski baş nazir olduğu ilk gündən Azərbaycan dövlətinin dünya ölkələri tərəfindən tanınması üçün əlindən gələni edir. Xoyski 1918-ci il mayın 30-da bütün xarici ölkələrə teleqram göndərərək Şərqdə ilk demokratik ölkənin yarandığını bildirir. Dövlət dili və bayraq haqqında qərarlar qəbul edilir. Həmin il iyunun 26-sında yaradılan Azərbaycan ordusu Qafqaz İslam ordusu ilə birlikdə Gəncəni və Bakını azad edir. Sentyabr ayının 17-sində Fətəlixan Xoyskinin rəhbərliyi ilə Azərbaycan hökuməti Bakıya gəlir və Bakıda əminamanlıq yaratmağa başlayır. Ancaq Azərbaycan hökuməti bu zaman çətin beynəlxalq şəraitlə üzləşməli olur. Fətəlixan Xoyski hökumətinin dəvəti ilə Azərbaycana gələn və Azərbaycan torpağını, xüsusən Bakını bolşevik daşnak qüvvələrindən azad edən türk hərbi hissələri Mondros sazişinə görə Azərbaycandan çıxmalı olur. Onları ingilislər əvəz edir. Bu zaman Bakının general qubernatoru olan daşnakların təsiri altına düşən general Thompson Azərbaycan hökumətini tanımaq istəmirdi. Fətəlixan Xoyskinin Thompsonla apardığı diplomatik danışıqlar nəticəsində onun Azərbaycan hökumətinə münasibəti dəyişir və Fətəli xanın başçılıq etdiyi Azərbaycan hökumətini tanıdığını bildirir. Fətəlixan Xoyski ilə bağlı maraqlı faktlardan biri də 1919-cu ilin fevralında Milli Şuraya göndərdiyi istefa məktubu ilə bağlıdır. Bu istefaya səbəb Nazirlər Şurasında çalışan bir məmurun adının korrupsiya qalmaqalında hallanması olmuşdu. Fətəli xanın bu məsələyə aidiyyatı olmasa da işçisinin hərəkətindən üzülmüş və istefa vermişdi. Həmin dövrdə Azərbaycanın müstəqilliyinə əsas təhlükə şimaldan, Rusiyadan gəlirdi. Fətəli xan bunu görür və yaxınlaşmaqda olan təhlükənin qarşısını diplomatik vasitələrlə almağa cəhd edirdi. 1919-cu il dekabrın 5-də Rusiya Xarici İşlər Xalq Komissarlığına nota göndərir. Notada deyilirdi, Azərbaycan hökuməti Rus və Azərbaycan xalqları arasında mehriban qonşuluq münasibətlərinin yaradılmasının vacib və arzu olunan olduğunu nəzərə alaraq hesab edir ki, bu və ya digər məsələlərlə bağlı aparılan bütün danışıqlar yalnız Azərbaycan Respublikasının müstəqilliyinin və suverenliyinin Sovet hökuməti tərəfindən qeyd şərtsiz tanınması şərti ilə baş tuta bilər. Bu nota Fətəli xan Xoyskinin ən çətin anlarda belə milli ləyaqət hissini uca tutduğunu göstərir. Həmin notadan bir neçə ay sonra 1920-ci il aprelin 28-də Qırmızı Ordu hissələri Azərbaycanın ərazisinə soxulur. Fətəli xan vətəni tərk edərək Gürcüstana getməyə məcbur qalır. Amma ölümdən orada da xilas ola bilmir. Heç 2 ay keçməmiş 1920-ci il iyun ayının 19-da Tiflisdə erməni terrorçuları tərəfindən şəhid edilir. Fətəli xan qətlə yetirilməzdən əvvəl onun yanında yalnız bir nəfər olub. Cümhuriyyət rəsmisi və səfiri Xəlil bəy Xasməmmədov. Onlar Tiflisdəki opera teatrının yanından keçərkən erməni terrorçuları ilə üz-üzə gəlirlər. Fətəli xan 1920-ci il iyunun 19-da erməni milliyyətçi qatil Aram Yerqanyan tərəfindən güllə ilə vurularaq öldürülür. Xasməmmədov isə ağır yaralanır. Bu qətlin təşkilatçısı bolşeviklər idi. Xoyski Tbilisidə botanika bağında dəfn edilib. Qətlə yetiriləndən sonra Xoyskinin ailəsi təqib olunur. Onun həyat yoldaşı və diabet xəstəsi olan oğlu Ənvər Moskvada vəfat edirlər. Hətta hakimiyyət digər oğlum Murada ali təhsil almağa icazə verməmiş, onu Neft Akademiyasından qovmuşdu.
Murad Xoyski ömrünün sonuna kimi Bakıda tramvay, trolleybus stansiyalarında qarajlarda çalışıb. Qızı Tamara isə Bolşevik Mirzəbağır Hüseynovun həyat yoldaşı idi. Hüseynov da 1930-cu illərdə repressiyaya uğrayandan sonra Tamara xanım 10 il müddətində həbs edilir. 1990-cı ildə Bakıda tənha yaşadığı evdə vəfat edir. Ermənilər tərəfindən öldürülən Fətəli xan Xoyskinin qisasını isə 100 il sonra doğma nəticəsi Murad Hüseynov alır. İkinci Qarabağ savaşında. Könüllü olaraq səfərbərlik xidmətinə müraciət edən Murad, Füzuli, Cəbrayıl, Şuşa uğrunda gedən döyüşlərdə iştirak edib, medallarla təltif olunub.